Ermənistan Müdafiə Nazirliyinin 15 hərbiçisi əsir alınıblar. Onlar Laçın dəhlizindən keçərək Əsgəran rayonuna çatmaq üçün mülki paltar geyiniblər və bu minvalla güya adi vətəndaşlar olduqlarını göstərməyə çalışıblar. Erməni bloger Vardan Qukasyanın verdiyi məlumata görə tutulan ermənilər Ermənistan Müdafiə Nazirliyinin hərbi xidmətə çağırdığı şəxslər olublar. Ermənistanın Müdafiə Nazirliyi və habelə erməni blogerlər, Telegramdakı erməni kanallar bu məlumatı fake adlandırsalar da, Gorusda yaşayan ermənilər 15 erməni hərbiçinin saxlandığını təsdiqləyiblər. İrəvan, Gorus, Xankəndi marşrutunun Laçın rayonundan keçən hissəsi, yəni Laçın dəhlizi 6 kilometr uzunluğundadır. Noyabrın 9-undan 10-na keçən gecə Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış üç tərəfli anlaşmaya görə eni 5 kilometr olan Laçın dəhlizi Ermənistanla Qarabağlı ermənilər arasında nəqliyyat kommunikasiya vasitəsi rolunu oynamalıdır. Laçın dəhlizi Rusiya Federasiyasının Qarabağdakı sülh məramlı kontingentinin nəzarətindədir. Şuşanın yanından keçən İrəvan-Xankəndi marşrutu müvəqqətidir. Yaxın 3 il ərzində yeni marşrut çəkilməli və Laçın şəhəri dəhliz üçün ayrılmış 5 kilometrlik solaqda qalmaq məcburiyyətindən qurtulmalıdır. Eyni zamanda Qarabağın Rusiya sülh məramlarının nəzarətində olan hissəsində Ermənistan Müdafiə Nazirliyinin istisnasız olaraq bütün hərbiçiləri son nəfərədə çıxarılmalıdır. Bu üç tərəfli anlaşmanın 4-cü bəndində nəzərdə tutulub. Lakin Ermənistan anlaşmanın həmin bəndinə əməl etmir. Qarabağda hələ də minlərlə erməni hərbiçi var və onlar dislokasiya yerlərini dəyişməyiblər. Ermənistan Müdafiə Nazirliyi hələ də Qarabağda Rusiyalı sülh məramlıların nəzarətində olan ərazilərə hərbiçilər yollayır, onları rotasiya edir. 15 erməni hərbiçisinin də mülki paltarda tutulması buna dəlalət edir.